hifz eləsin. Şəhid analarla bərabər şəhid yoldaşları, şəhid bacıları, şəhid doğmaları, şəhid övladları. Hər birimizə təşəkkür düşür, minnətdarlıq düşür. Bugün üstündən 6 il keçməsinə baxmayaraq bu xalq, bu millət öz qəhrəmanını, igidini, şəhidini, fatihini unutmur, yaddan çıxartmır. Hər gün yüzlərlə, minlərlə insan şəhidlərimizi ziyarət edir. Polad Həkimovla bərabər burada uyuyan neçə şəhidlərimiz rayonlarımızda, qəsəbələrimizdə, kəndlərimizdə uyuyan şəhidlər var. Onlar xatırlanır, yad olunur, ziyarət olunur. Bu da Quran-ı Kərimin, Allahın bizə göndərdiyi bir vəhdi, bir mesajdır, bir əmirdir ki, şəhidə ölü deməyin, şəhid diridir, şəhid Allah qatındadır, şəhid Allah yanındadır. Şəhidin məqamı o qədər ucadır ki, o qədər yüksəkdir ki, şəhidlər qiyamətin günü deyir, gələndə peyğəmbərlər, imamlar, müqəddəslər əgər oturan yerdədirsə, onlar üçün ayağa qalxarlar. Minikdədirsə, minikdən düşərlər onlar üçün. Şəhidin o qədər uca məqamı var. Şəhid həm də insanlarla Allah arasında olan bir vəsilədir. Şəhid insanların hacətlərini, dualarını qəbul etmək üçün bir vəsilədir. Çünki biz deyirik, şəhid diridir. Biz bugün cismən əgər şəhidlər aramızdan gedibsə, ruhən sizlərimiz çoxumuz bunu həyatımızda, təcrübəmizdə görmüşsünüz ki, şəhidlə təmaslı olmuşsunuz, görüşmüşsünüz yuxu vasitəsilə və yaxud adi halda. Bunu biz şəhid analarından, şəhid doğmalarından eşitmişik. Digər insanlar ki, şəhidlərin ziyarətinə gəlirlər, orada olar, hacətlə bağlı gəlirlər, istəklə bağlı gəlirlər, muradla bağlı, çətinliklə bağlı, arzu ilə bağlı və buradan əli boş qayıtmayıblar, hərə öz hacətini alıb. Və bugün biz də bura ziyarətə gəlmişik, şəhidin yaxınlarına, əzizlərinə, bütün şəhid yaxınlarına, əzizlərinə, doğmalarına. Başda Səmayan olmaqla hamısına deyirik ki, qarşımızda baş əyirik, təşəkkür edirik. Allah sizdən də razı olsun, Allah köməyiniz olsun. Bu bir ziyarətdir. İndi biz Məhərrəm ayındayıq. Peyğəmbərimizin əziz balası İmam Hüseyn əleyhissalamın və onun əhl-i beytinin şəhid olduğu günlərdir. Müsəlman aləmində bu günlər matəm günləridir, hüzünlü günlərdir. Və bu şəhidlər də İslam şəhidlərinin yolunu davam edərək elə bir yüksəkliyə ucalıblar ki, nə qədər bu xalq var, nə qədər bu xalqın, bu dövlətin, bu ölkənin, bu vətənin müstəqilliyi var. Şəhidlər yaşayacaq, onların qoyduğu iz gələcək nəsil onu öyrənəcək, yadda saxlayacaq. Bu ziyarətimizi etdikdən sonra ola bilər kiminsə ürəyində söz olar, danışmağa. Çünki burada mən görürəm, körpə balalarımız gəliblər, yaşlı nəsil gəliblər, əskərlərimiz, zabitlərimiz, müxtəlif peşə sahibləri, idarə müəssisələrdən insanlar gəliblər, Sumqayıt şəhər icra hakimiyyətindən və digər idarə müəssisələrindən insanlar gəliblər, bu ailənin yanındadılar, bu ziyarətə gəliblər. Hərənin ürəyində kifayət qədər söz var. Bəzən şəhid ziyarətində danışmaq o qədər çətin olur ki, amma çətin olduğu qədər də şərəflidir. Çünki Allah bunları Quran-ı Kərimdə şərəfli bir varlıq olaraq bizə göstərir. Peyğəmbərimiz buyurur ki, hər bir dəyərdən üstün bir dəyər varsa, şəhidin dəyərindən üstün dəyər yoxdur. Biz hamımız bir gün bu dünya ilə vida edəcəyik, dünya ilə vidalaşacağıq, yaşımızdan asılı olmayaraq. Amma şəhidi statusu almaq, şəhidi məqamına yüksəlmək Allahın sevib, seçdiyi bəndələrə nəsib olur. Həzrəti Əli əleyhissalam Küfə məscidində İmam Əli əleyhissalam qılınc zərbəsi alanda deyir, and olsun Kəbənin Allahına nicat tapdım. Şəhidi həm insan özü nicat tapır, həm digərlərinə nicat verir, onları xilas edir. O da şəhidlər bizim xilaskarımızdır. Allah dünyada etdiyimiz ziyarətləri bizlərdən qəbul etsin, ahirətdə də bunların şəfaətlərin bizə nəsib eləsin. Allah ölkəmiz